Ukraynada döyüş əməliyyatları başlayandan bu günə dək qarşı tərəfin açdığı atəş nəticəsində 5 uşaq ölüb, daha 33 uşaq yaralanıb. Bu barədə Ali Radanın insan hüquqları üzrə müvəkkili Lyudmila Denisova bildirib. Denisovanın sözlərinə görə gün ərzində Kiyev Kovil-Yagodin avtomobil yolunun dağılmış körpüsündən avtomobillərin uçması nəticəsində 8 yaşlı uşaq ölüb. Bundan başqa Rusiya qoşunlarının Axtırka şəhərindəki Solnuşka uşaq bağçasına atəşi tutması nəticəsində bir uşaq ölüb. Həmçinin 7 yaşlı uşaq güllə yaraları səbəbindən ağır vəziyyətdə Kiyevdəki milli ixtisaslaşdırılmış uşaq Oxmatet xəstəxanasına çatdırılıb. Uşaq ağır vəziyyətdə reanimasiyadadır. Eyni zamanda Donetsk vilayətinin Sartana qəsəbəsinə endirilən avia zərbə zamanı bir uşaq həlak olub. Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondundan, Qızıl Xat Cəmiyyətindən Ukrayna müharibə vəziyyətində olan zərər çəkmiş uşaqlara və onların ailələrinə humanitar, tibbi yardım göstərməyi xahiş edirəm. Heç bir uşaq müharibənin qurbanı olmamalıdır, Denisova vurğulayıb.